Mingəçevirdə ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi münasibəti ilə ağac əkmə aksiyası keçirilib. Nur şəhərinin Xaldan şosesindən giriş istiqamətində yeni salınan yaşıllıq zolağında təşkil olunan aksiyada 200 ədəd şam ağacının əkini başlayıb. Tədbirdə Mingəçevir şəhər icra hakimiyyətinin başçısı, hüquq mühafizə orqanlarının və ictimaiyyətin nümayəndələri iştirak edib. Çıxış edən icra başçısı qeyd edib ki, ümumilli lider Heydər Əliyev hər zaman ekologiyanın qorunmasının tərəfdarı olub. Həmçinin o bildirib ki, Mingəçevirdə bu kimi işler devamlı olacak. Rahim Məmmədov, İlgiz Abdurrahmanov, Dünya TV.